Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzi apteklərdə satışda olan spirtlə bağlı əhaliyə müraciət edib. Biqaz xəbər verir ki, müraciətdə apteklərdə satışda olan dezinfeksiya edici etanol tərkibli məhlullar yalnız dezinfeksiya məqsədi ilə istifadə olunması tövsiyə olunur. Alt çəkilən məhlulun hər hansı durulaşmada daxilə qəbulu təhlükəlidir və yol verilməzdir. Əhalini diqqətli və ehtiyatlı olmağa çağırırıq. Qeyd et ki, martın 21-dən kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə metil spirti zəhərlənməsi diaqnozu ilə ümumilikdə 13 nəfər müraciət edib. Həmin şəxslərdən 8 ölüb.